Ya Allah, salam hörmətli izləyicilər, hardayam? Maştağa buzovun arasında, marşrutun tam üstündə. Va burada obyekti, gözəllik salonu ilə, nə bilim, nə istəyirsən elə. Su ehtiyat çəni var, va buranı da götür zəhmət. Şəxsi tikili, qoşa divar, beton, va belə bağ yeri var. Burada ağaçlıq eləmək üçün yeri var. Gəl inşallah. Bütün kommunallarda var. Ən böyük özəlliyi tam mərkəzi yolun üstündə. Maştağa ilə Buzovnanın arası. Yəni gözəlliyinə bax evimizin. Demək, daxil olduq. Bu belə geniş koridordur. Burada yataq otağı. Bu bizim qonaq otağı. Ha. Belə gözəl bunun mətbəxti var. Evin ən böyük özəlliyi odur, tam olaraq mərkəzi yolun kənarında, bax sanitar qovşaqlarda belə-belə ayrılıqdadır. Bu da bunun geniş yataq otağı. Demək, qiymət olaraq 70 min manata çıxıb satışa, dostumuzun evidir, tam güvənəcəyiniz, problemsiz bir evdir. Kimə maraqlı olsa 050 798 98 99 takibat fərəyi yazın.